qar adət üzrə ucqar əraziləri nişan alır. Belə ki, ilk qar lerikliləri sevindirib, həm də kədərləndirib. Qar rayonu iflic edib, elektrik naqilləri qırılıb, yerə düşüb. Ucqar yaşayış məntəqələrində enerji fasiləsinə səbəb olub, vəziyyətlə bölgə müxbirimiz maraqlanıb. Lerik rayonuna mövsümün ilk qarı yağıb. Gecədən başlayaraq yağan qar bir sıra yaşayış məntəqələrində köhnə elektrik naqillərini və dirəkləri sıradan çıxarıb. Nəticədə rayonun enerji verilişində fasilələr yaranıb. Elektrik naqilləri hamısı yerdə, elektrik dirəyi yoxdur. O cümlədən də baxın, elektrik naqillərin söz ağacına, qaba ağacına bərkidiblər. Məsələ müraciət eləsəm də heç bir xeyri yoxdur. Kədrələri 65-ci il çəkilir bura. Heç kim baxmır. Gördüyünüz kimi söz ağacını dəkirəm. Biz kəndin çox yerləri belədir. Lerik rayon icra hakimiyyətində də yaranmış enerji fasiləsinə rayonun enerji təsərrüfatının köhnə olmasını səbəb gətirirlər. Bugün hal-hazırda rayonumuzun 20 yaşayış məntəqəsi işıqsızdır. Bununla bağlı iş aparılır. Gün ərzində işığın bərpa edilməsi üçün iş davam etdirilir və bərpa ediləcəkdir. Rayon Fövqəladə Hallar Komissiyasından aldığımız son məlumata görə rayonda ondan artıq kəndə enerji verilişi hələ də bərpa olunmayıb. Qarın yağması nəqliyyatın hərəkətində problem yaratmayıb.